3 alan çıxır da. 5-ci sinifdə müəllimlər bizi təzə tanıyır deyənə o qədər də çıxartmırlar. 5-ci sinifdə çıxartmırlar. 6-dan başlayırlar çıxartmağa. Bir də 9-cu sinifin buraxılış imtahanında gimnaziyada qırmızı attestat almayan çıxır. Gərək qırmızı attestat alasan. Mavi və yaşıl attestatdan çıxırsan. 5-ci sinifdə də 3 alan çıxmır. 6-cı sinifdən başlayır çıxmağa. Yəni 5-ci sinifdə müəllimlər bizi təzə tanıyırlar deyənə çıxartmırlar. Yəni 6-cı sinifdə möhkəmlərə uşaqları təhsilə yönəldir. Onsuz təhsilə yönəldir, disiplin var. Bir ki, yarımçıq qalmışdım sözlə. F ilə Y-nin fərqi yoxdur. Müəllimlər də deyir ki, F ilə Y-nin fərqi yoxdur. F ilə Y-ni mən görürəm, çox tərbiyəsizlər, ağılsızlar. Bizim günahımızlar, Azərbaycan dil müəllimimiz. O F sinifinə də dərs deyir, bizə də B sinifinə də dərs deyir. Deyir ki, F sinifi sizdən pisdir. B sinifi çox yaxşıdır. Yəni F ilə Y-ni heç düşünməyin, hansı sinifə düşdüsə düşdü. Amma müəllimlər yaxşıdır, çox yaxşıdır. İnan Allah, mən 5-ci sinif və 5-ci sinifi bitirmişəm. Biz 5-ci sinifdə 9-11-ci sinifin dimdən olan toplusunu işləyirdik. Amma yenə də bizim üçün asan gəlir. Bir dəfə, 2 dəfə işlədik, çətin gəldi. Asan gəlir bizim üçün. Hansını versək biz işləyə bilərik. Təkmilləşirik. Həm də gimnaziyada 1-ci və 4-cü qrup var. 2-ci, 3-cü qrup yoxdur. Çox yaxşıdır, yəni disiplinlidir. Çox gözəl, çox yaxşı, tərbiyəli, disiplinli, həm də ancaq oxuyan uşaqlar yerləşir. Orada 3 alan dediyim kimi çıxır yəni orada. Ancaq disiplinə önəm verirlər. Əsas o ki, müəllimlər yaxşı olsun, yəni təkmilləşir indidən. 1-ci və 4-cü qrup var, 2-ci və 3-cü qrup yoxdur. Həm də, necə deyim, 11-ci sinifdə getdikcə siniflər azalır. 9-cu sinifdən başlayır siniflər dağılmağa. Keyfiyyət faizi ən aşağı olan sinif dağılır. 9-cu sinifdən başlayaraq keyfiyyət faizi ən aşağı olan sinif dağılır. Məsələn, 4 dənə 9 yoxdur. 9A, 9B, 9C, 9C. Onlardan məsələn C sinifi keyfiyyət faizi ən aşağıdır. C sinifi dağılır. C sinifi deyilən bir sinif olmur. 10-cu sinifdə 3 dənə sinif olur. 3 dənə sinifdən biri getdi, ikisi qalır. 11-ci sinifdən ikisi qalır. Sonra gimnaziyaya vidalaşırlar, son zəng olur. Yəni getdikcə uşaqlar dağılır. Məsələn, keçən il 2023-cü ildə gimnaziyada 11-ci sinif, 2023-2024-cü ildə gimnaziyada 11-ci sinif 4 dənə idi. 2024-cü, 2025-ci ildə isə, yəni mənim 5-ci sinifi qurtardığım ildə isə gimnaziyada 11-ci sinif 3 dənə idi. Yəni getdikcə aşağı olur. 5 dənə 7 dənə 5-ci sinif var. A, B, C, D, C, Y, F, Y. 7 dənə 5-ci sinif var. Amma getdikcə siniflər dediyim kimi dağılır deyəndə 9-cu sinifdə dağılır. Ancaq 9-cu sinifdən dağılır. Başlayır dağılır. 9-cu sinifdən dağılır deyəndə 11-ci sinifdə az sinif qalır və getdikcə azalır. Və getdikcə uşaqlar da çıxır. Gimnaziyada da, liseydə də və getdikcə uşaqlar çıxırlar, 3 alıb çıxırlar. Yəni, az uşaq qalır, amma yenidə yenilənir uşaqlar. Təzədən gəlir uşaqlar.